strateji əhəmiyyəti olsa da, olmasa da, bir daş parçası olsa da bizim üçün çox önəmlidir və Azərbaycan Prezidenti İlham Əliyevin strategiyası əsasında torpaqlarımız əvvəl böyük bir hissəsi, sonra antiterror əməliyyatı nəticəsində yerdə qalan qismi və daha sonra isə hələ 2020-ci ilin 10 noyabrında üçlü protokollarda mübahisələndirilmiş və orta müzakirə masasına yatırılmış bu kəndlərin qaytarılması prosesi. Bu da çox önəmlidir. 19-20 sentyabrdan üzü bu yana cəmi 7 ay keçib. Düz 19 sentyabrda başlanan antiterror əməliyyatı 19 apreldə də 4 kəndimizin bizə qaytarılması. Yəni 7 ayda o qədər möhtəşəm bir proses yaşamışıq və bunların aralığında Rusiya sülh məramlarının da Azərbaycanı, Qarabağı artıq tərk etməsi. Bu da möhtəşəm hadisələrdir. Öncə istərdim bunun altını çizəm. Bu kəndlərlə qaldıqda isə bu, bax, bu aşağılarda mən dayanıb ötən illərdə çox həsrətlə bu kəndlərə baxmışam. Nə vaxt qaytarılacaq? Mənim qazaxlı dostlarım var ki, bunlar niyə ilk anlaşmaya da salındı, bunlar nə zaman olacaq, bu bizim qazaxlı siyasətdə olan dostların da hövsələsi demək olar ki, tükənmişdi ki, niyə heç bunların adı çəkilmir və Prezident Əliyevin məşhur bir düsturu var. Mən nəyi, nə zaman, harada, necə edəcəyimi bilirəm. Bax, o ortaya çıxdı, kəndlər... Qızıl Hacılı və Xeyrimli kəndlərinin böyük bir hissəsi bizdə idi. Yəni, Azərbaycan azad etmişdi. Yerdə qalan o birisi kəndlər isə təbii ki, tam işğaldaydı və ermənilər məskunlaşmışdılar. Bunlardan ən önəmlisi strateji cəhətdən Bağanis ayrımdı. Elə onun işğalı da böyük faciə ilə əvvəldə reallaşmışdı. Hələ 1990-cı ilin 23-24 martında bu işğaldan azad olunur. 10 kəndli silah. 10 kəndini yerindəcə, evindəcə qətl etdilər, yandırdılar və o zaman üçün bütün Azərbaycan şoxdaydı ki, belə vəhşiyyət ola bilərmi? Hələ biz bilmirdik ki, bunun ardınca erməni vəhşiyyəti gələcək, Xocalı gələcək, nələr, nələr olacaq. Hələ bizim üçün ən böyük faciə sayılırdı və oradan Noyan Beryan və İcavan yolu keçir. Çox önəmli kommunikasiyalar, qərb istiqamətində Ermənistanın bütün tac damarları, şah damarları bax, oradan keçir. Onun üzərində bax, bu dəqiqə ermənilər olduqca narahatdırlar. Bundan sonra yaşayış necə olacaq? Çünki Rusiya sülhməramlıların da buradan çıxması ilə bağlı bugün Paşinyanın açıqlaması yayıldı. Sülhməramlılar demişkən düzəldirəm. Rusiya sərhəd qüvvələrinin bu ərazidən, bölgədən çıxacağı ilə bağlı da açıqlama verildi. Yəni, biz etimad mühitinə yaxın bir məsafə əldə etmiş olduq. Vasitəçisiz və arada başqa bir qüvvə olmadan Ermənistanla danışıq əsasında biz bu nəticələri əldə etmişik. Demək ki, mümkündür vasitəçisiz danışmaq. Prezident İlham Əliyevin bundan əvvəl də 20-ci ildə 3 rayonu, Laçını, Ağdamı və Kəlbəcəri silahsız qaytarılma formulası burada bir daha da işin. Döyüşsüz qaytarılma, bir güllə atmadan, şəhid vermədən, qarşı tərəflə müharibə aparıb, münasibətləri yenidən gərginləşdirmədən bu kəndlərin azad olunmasını biz yaşadıq və 3 illik bir period arxada qalmış olub. Bundan sonra isə orada demək, anklav kimi nəzərə alınan, əslində anklav deyil, bizim örüş yerlərimizdir. Ümumilli lider Heydər Əliyev 69-cu ildə hakimiyyətə gələnə qədər bax bu əraziləri, kəndlərin arasındakı əraziləri, örüş yerlərini müvəqqəti İstifadə və örüş yeri üçün Ermənistana verdi Azərbaycan o zamanki rəhbərli. Heydər Əliyev gələndən sonra bu proses durduruldu. Geriyə göndərildi. Bax, o ərazilər əslində onlar da anklav xarakterlidir, amma indiki faktiki şəraitdə, yuridik vəziyyətdə anklav sayılır və onlar sonradan mübahisələndiriləcək. Cəmaat, Qazax cəmaatı dünən toy bayramı. Bəli. Nağara, zurna, emosiyaları Azərbaycan televiziyasında qeydə almış. Bütün Azərbaycan bunu etməlidir və onların ona haqqı var. İndi əhali Qazaxda bu 7 kəndin əhalisi bu dəqiqədə qaşqın kimi yaşayır. Bəli. Evləri, eşikləri tam deyil. Çünki yurt həsrətinlə oturaq həyat yaşaya bilmirlər. Üzərindən görün nə qədər müddət keçir. 34 il, o birisilər isə 92-ci ildə işğal olunub. Üzərindən 30 ildən çox zaman keçib, nəhayət insanlar öz yurt yuvalarına qayıda biləcəklər və bu Azərbaycanın çox möhtəşəm bir qələbəsidir və ondan sonra kommunikasiyaların açılması məcbur olacaq. Bilirsinizmi niyə? Artıq tac damarlarında oturduq biz onların.
şah damarlarında. Bundan sonra kommunikasyaların açılması, o cümleden Azerbaycan-Naxçıvan arasında quru yollarının açılması, yəni Zəngəzur dəhlizinin işlək vəziyyətə gətirilməsi də mən hesab edirəm mümkün olacaq. Güney Qafqazda biz yeni bir mərhələnin şahidiyik. O mərhələ başladı və bu mərhələ çərçivə sazişinin imzalanması, sülh müqaviləsinin imzalanması ilə yaxın zamanlarda nəticələnəcək. İlk dəfə, bax sizin efirdən də mən dəfələrlə demişim ki, mən inanmıram ermənilər yenə bir, bir oynayacaqlar, rəqs edəcək Paşinyan, amma indi inanıram. Artıq nəticə oldu və Prezident İlham Əliyev onun zəfər komandası bu nəticəni əldə etmiş oldu.